Gazibəyev. Abdelkadir Çadırov doğru isə 73 kilogram çəki dərəcəsində döyüş izləyəcək. Bu vaxt Mursalov, Michel Tavares də döyüşəcək. Ötən mövsüm Tavares çox yaxşı döyüş nümayiş etdirirdi. Paris United komandasının boksçusu və indi ringə məhz Tavares dəvət olunur. Fransalı boksçunun 22 yaşı var və hazırda o reytingdə ikinci yeri tutur. Heybulla Mursalov isə üçüncü yerdə də reytingdə, dördüncü boksçu, 2007-ci ildə Fransız şəhərdə bürünc mükafatçı olub. Yəni, əvəzkar boksçu elə bir ciddi uğru, ciddi nailiyyəti yoxdur Michel Tavaresin, amma WSB ligasında kifayət qədər inamlı mübarizə aparar. Paris Michel Tavares! Üçüncü görüşdə 73 kilogramda mübarizə aparacaq Baku Faiz komandasının boksçusu. Güclü alqışla qarşılayaq ki, əvvəlki məğlubiyyətin əvəzi çıxsın. Ringə dəvət olunur Heybulla Mursalov! Playtime, Baku Faiz klubun boksçusu Heybulla Mursalov. İndi ringə dəvət olunacaq. Heybulla Mursalov ötən döyüşdə Nəqidin nakavtla məğlub etmişdi. Gələk buyur Michel Tavaresə qarşı qarşılaşmada və necə təsir bağışlayacaq? Güclü ötən dəfə onu rəqibi o qədər güclü boksçu deyildi. Ona etiraf etmə lazım ki, ötən döyüşü İstanbul Bosfor klubunun Türkiyəli boksçusunu məlub etmiş. Tanışar Michel Tavares qarşıda güclü idmançıdır və baxaq görə indi bu döyüş. Hansı idmançının qələbəsi ilə yekunlaşacaq. Mən Rinkay Pasi, İngiland, İngiltərə. Hesab 1-1, daha 3 görüş bizləri gözləyir. Və biz 73 kq daha mübarizəyə başlamaq üçün ilk raundu elan etmək istəyirik. Heybulla Mursalov hazırda WSB Ligasının fərdi reytingində 3-cü yeri tutur. Michel Tavares isə 2-ci yerdədir. Fərdi reytingin üstünlüyünə də var idi. Bu haqda sizə məlumat vermək istəyirdim. Yəni, fərdi reytingdə sonda hər çəki dərəcəsində 1-ci, 2-ci yeri tutan boksçular üz-üzə gələcəklər, finalda qarşılaşacaqlar və hansı boksçu qalib gələrsə, o da təbii ki, WSB Ligasının çempionu olacaq, fərdi yarışların çempionu olacaq. Amma burada komanda hesabında xallar hesablanmaqla yanaşı, eyni zamanda fərdi yarışlarda da qələbələrə xüsusi diqqət yetirilir. Fərdi turnirdə də qalibçilər qalib gəlməyə çalışırlar və onlar sonda fərdi reytingdə öz mövqələrini yaxşılaşdırmaq üçün əllərindən gələn edirlər. Belə boksçular hazırdır və biz onların mərkəzi dəvət edirik. Paris Michel Tavares və Heybulla Mursalov. Hər iki boksçu kimi dəvət olur və biz ikinci raunda başlayırıq. No holding. No hitting the back of the head. Keep your punches up, keep your heads up. Shake hands and good luck. Az öncə mən sizə məlumat vermişdim. 73 kilogram çəki dərəcəsində fərdi reytingdə ikinci yer məhz Michel Tavares tutur. Üçüncü yerdə Heybulla Mursalov. Yox, Heybulla Mursalov güləşir. Belə olmaq. Boksdur. Azarkeşlərə hərçənd ki, bu zor verə bilər. Azarkeşlər bundan ləzzət ala bilərlər, amma belə döyüşmək olmaz. Və Heybulla Mursalov deyəsən yenə də qarşısına. Döyüşün əvvəlindəcə nakav parəqdini məlub etməyə məqsəd qoyur. Çünki o, ötən döyüşdən sonra da bizə verdiyi müsahibədə xüsusi olaraq qeyd etmişdi ki, o, bütün döyüşləri vaxtından əvvəl qələbə ilə başa vurmağa çalışır. 73 kq çəki dərəcəsində fərdi reytingdə isə birinci yeri Serhedchi tutur.
Talya Milan klubunun Ukraynalı boksçusu Sergey Derevyanchenko ötən de 73 kg çəki dərəcəsində fərdi reytingdə birinci olmuşdu və həlləci görüşdə Sultan Miqitinovla qarşılaşmışdı. Həmin döyüşdə o Sultan Miqitinov üzərində qələbə qazanmışdı və sonda Ukrayna Boks Federasiyası Derevyanchenko Olimpiya oyunlarında iştirak etməsini istəmədi və nəticədə Lisinzə Sultanı Gitinova verildi. Heybulla Mursalov çox agresiv başlayıb döyüşə. Açığı boks texnikasını nümayiş etdirmir, belə döyüşmək olmaz. Yani, kənardan biz fikir veririk ki, komanda baş məclisimizə Tavayevdir ona. Nəsə deyir, iraqlarını bildirir. Artıq bu artıq boksdir, belə olmaz. Hakim artıq boksunu bəlkə də rəqibinə ayırmaqdan bezdi. Axı Yunan Roma güləşini daha çox xatırladır. Heybulla Mürçəlovun bugünkü döyüş dəst xətti. İkinci round deyəsən belə başa çatacaq hər halda. İlk round da zərbələrin sayı az oldu, dəyək zərbələr az oldu. Yox, yox, bu artıq sərbəst güləş və judo fəndləridir. Buna görə həmin yarışlarda 100% xal verədilər Heybulla Mürçəlova. Boksda isə buna görə ona xal verən olmayacaq. İlk roundda son saniyələr. Və birinci round başa çatır. Bir qədər sonra biz biləcəyik hakimin ilk rounddan sonra verdiyi qiymətləri, amma Heybulla Mürçəlov nə etmək istəyir, bunu biz başa düşməliyik. Bəlkə birinci roundda rəqibin gözünü qorxutmaq istəyirdi, yoxsa məqsədi nə idi, açıqı başa düşmədim. Boks idman övünü heç bir texniki elementlərini o göstərmədi. Fiziki cəhətdən çox açılır. Mənjilə döyüşkən bir boksçudur, amma ilk raunddakı onun döyüş üslubu heç cür əlbəttə alqışa layiq deyildi. Baxa görə indi növbəti roundda bu taktikanı dəyişəcək. Michel Tavaresin bel nəzəri döndürmüşdü. Michel Tavares desin səhət alır belindən. Valla bu işi davam etdirir. Hər ki, bu döyüşdə vaxtını alır başa çatsa, Heybulla Mürçəlov ötən döyüşündə olduğu kimi referendə yenidən Mürçəlova nəyəsə izah etdi. İkinci roundda yaxşı ki, Mursalov bir qədər fərqli üslubda döyüşməyə başladı. İlk roundda kimi artıq vuruşmur. Və bu nə üstünlüyünü artıra bilər. İlk roundda isə hakimlərdən ikisi Heybulla Mürçəlovun üstünlüyünü qeydə almışdı 19 hesabı ilə. Bir hakim isə eyni hesabla üstünlüyü Michel Tavaresə vermişdi Fransalı boksçuya.
şekilde ellerle Heybulla Mursalov'a yürütme olursa da. Aşağıdan Heybulla Mursalov'a doğru yapmışlar. Böyle bir Mahmut'a da o Tavares yeniden az önce böyle bir zarf indirdi o. Ələ tez-tez bir-birlərini tuturlar boxçular və belə anda əlbəttə ki, Heybulla Mursalov rəqibin böyürlərinə zərbə indirməlidir. O zaman rəqib əllərini buraxır. Amma Mursalov belə etmir ki, siz tutub əlləri ilə zərbə indirir. Boynun arxasına zərbə olur ki, bu da olmaz aslında, bu da qadağandır. Boxda rəqibin boynun arxasına zərbə indirir, ümumiyyətlə qadağandır. Kənardan hər iki komandanın məşqçiləri, həm Bakfars qrubunun məşqçiləri, həm də Paris United qrubunun məşqçiləri çox emosional şəkildə tapşırıq verirlər boxçulara. Artıq ikinci round başa çatmadır, son saniyələrdir. Çox gərgin bir döyüşün şahidi olur. İkinci round yekunlaşdı. Fikir verirəm, Paris United komandasının baş meneceri, mədən ki, supervizorə yaxınlaşıb, oradan öz etrafını bildirir. Yəqin ki, bu Heybulla Mursalova döyüş tərzi ilə bağlı, döyüş tərzi ilə bağlı. Ola bilsin, Paris United komandasının baş menecəri də belə hesab edir ki, Heybulla Mursalova xəbərdarlığı deməlidir. Bu da döyüşməyinə görə. Üçüncü roundda mübarizə davam edir. Michel Tavares əsasən aşağıdan rəqibin çənəsinə doğru zərbələr vurmağa çalışır. Mənə deyir ki, bəzən buna nail olur. Bilsin ki, referendir Heybulla Mursalov. Bəli, xəbərdarlıq etdi. Eğitim kimi xəbərdarlıq etdi. Başı ilə girdiyinə görə, başı ilə rəqibə zərbə indiyinə görə indi Heybulla Mursalov. Referi xəbərdarlıq etdi. Bəli, buna fikir verməlidir. Heybulla Mursalov başı ilə rəqibə zərbə indirməlidir. İndi isə Tavares aşağıdan Mursalovun çənəsinə doğru qüvvətli zərbə vurdu. Yəni, qaydalara riayət etmək. Yox, yox, bu artıq. Boxdur, Heybulla Mursalov. Tez-tez qaydaları pozub, bunu baha başa gələ bilər. Break, break, step back, step back.
artıq 3-cü raundda yekunlaşma üzrədir. WSB liqasının rəsmi saytında mən nəticələrə baxaraq sizə məlumat verməyə çalışam, amma təəssüf ki, ikinci raundun nəticələri orada yerləşdirilməmişdi, yəni ikinci raunddan sonra hakimlərin verdiyi qiymədir, ikinci raunddan sonraki nəticə haqqında mən sizə məlumat vermişdim və indi bir daha diqqət yetirirəm, əgər nəticə yenilənərsə bu haqda sizə məlumat verməyə çalışacağım. Belə idi, ikinci raundda sonra nəticələr belə idi, 19-18, 19-18 və 18-19 iki hakim. Heybulla Mursalovun ikinci raunddan sonra üstünlüyünü qeyd almışdı 19-18 hesabı ilə bir hakim isə eyni hesabla qələbəni Michel Tavares vermişdi. Bir qədər sonra isə artıq üçüncü raundun üçüncü raunddan sonra hakimlərin nəticələri bəlli olacaq və mən bu artıq sizə məlumat verəcəm. Sonra isə dördüncü raund başlayacaq. Aşağıdan zərbələr buraxmamalıdır Mursalov. Michel Tavares aşağıdan yəni çox vaxt. Çənəsinə doğru zərbələr indirir. Mursalov artıq bilməlidir ki, ona aşağı istədən çənəsinə doğru dəqiq zərbələr vuracaq və bitməz. Oradan müdafiənin gücünü qurmalıdır. Sanki bir qədər çətinlik çəkirdi Michel Tavares, indi isə Heybulla Mursalova qarşı belə deyək ki, məcur mübarizə aparmaq lazımdır, sanki bunu yavaş-yavaş artıq müəyyənləşdirir özü üçün bu boksçu. İndi referi kimi. İndi isə maraqlı ki, Paris United dövün boksçusuna. Deyəsən, referi xəbərdarlığı etdi, yəni test-test rəqibinin əli ilə tutduğuna görə. Üçüncü raunddan sonra 29-27, 29-27, 27-29 iki hakim üstünlüyü Heybulla Mursalova vermişdi. Bir hakim isə yenə də Michel Tavaritsin 29-27 hesabı ilə öndə olduğunu düşünürdü. Çox maraqlı keçirdi döyüş, hər halda iki hakim. Mursalova daha çox fal verir, daha çox fal verir. Bir hakim isə Michel Tavares-ə görə indi 4-cü raunddan sonra da ssenari dəyişəcəkmi, yoxsa eyni halın biz şahidi olacaqmı? Artıq 4-cü raunddan sonlarına yaxınlaşmalıdır. Heybulla Mursalov yavaş-yavaş döyüş üslubunu dəyişdi və bəlkə də bu ona uğur gətirdi. Çünki birinci raundda ümumiyyətlə döyüşmürdü. Sanki artıq qarşılaşmanın əvvəlində gəlməyin bağısına olsa-olsa rəqibini yerə yıxmaq çalışırdı və bunun üçün bu metodlardan istifadə edirdi. Dördüncü raund başa çatır. Fransa'da keçirilmiş ilk görüşdə Paris United ilə Bakfars arasında olanı qarşılaşmadı. O zaman bu mövsüm Bakfars səfərdə 3 hesabı ilə rəqibini məğlub etmişdi.
52 5-ci round bu rounddan çox şey asılıdır. Görək bu roundda hansı boksçu daha yaxşı təsir başlayacaq. Sol ayılındı güzəlki zərbin durmanı məhsul oldu. Aşağıdan yenə də eyni sürtlə aşağıdan rəqin əzərdən Tavare Serhedchi, Prefi Heybulla Mursalov isə rəqibin məşqlərinin üzərinə gəlir. Bu isə aranı bir qədər gərginləşdirir. Çox gərgin bir hava yaşanır Serhedchi İdman Olimpiya mərkəzində. Bəlkə də sonuncu dəfə Bakfayz qrubunun belə bir döyüşünü biz xatırlamadıq. Azarkeşlər istər boksçular özləri çox gərgin bir hava yaradılar. Serhedchi İdman Olimpiya mərkəzində və əlbəttə ki, boks şovları əsl peşəkar boks məhz bəlkə də belə olmalıdır. Azarkeşlərə məhz belə döyüş bu belə döyüş tərzi xüsusi həz verir. Görək indi həll edici sonuncu 5-ci round necə yekunlaşacaq. 4-cü rounddan sonra 39-35, 39-35, 37-37 hər iki hakim Heybulla Mursalovun öndə olduğunu qeyd etmişdi. Bir hakim heç-heçə vermişdi. 35-35 və mənə gəlir ki, Heybulla Mursalov artıq qələbənin bir addımlığındadır. Yəqin ki, bu döyüşdə boksçu qalib gələcək. Artıq hər şey buna doğru gedir və rəngin kənarında çox gərgin bir döyüşün şahidi oluruq. Son roundun yekunlaşmasına isə 45 saniyə qalır təxminən. Son saniyələr, döyüşün son saniyələridir. Hər kəs artıq vaxtın başa çatmasını gözləyir. Bu gərgin döyüşün yekunlaşmasını gözləyir hər kəs. Və nəhayət ki, 5-ci roundda başa çatdı, döyüş yekunlaşdı. Heybulla Mursalov ötən döyüşdə olduğu kimi qələbəsini özünə məxsus şəkildə qeyd edir. Amma bir qədər əlbəttə ki, əsəblərin heç olmasa yaxşıdır bu idmançı. Çünki peşəkar idmançılar, təbii ki, elə soyuqqanlı olsalar bir qədər. Əsəblərin heç olmamağı bacarsalar, bu daha yaxşı olar. Heybulla Mursalov çox dəliqanlıdır, çox tez özünə coşan bir idmançıdır və ona görə də... Bu cür dəstək, bu cür üslub ona çox uğur gətirə bilməz. Döyüşdən sonra da ringdə artıq növbəti sanki. Altıncı roundu deyəsən başlamağa hazır idi boksçular. Amma WSB ligasında təəssüf ki, döyüşlər 5 round olur. Ona görə də hər halda hakimlər onları 6-cı roundu
görüşmeye icazı vermeyeceğim. Heybulla Mursalov'a galip geldiği alan oldu bu dövüşte. Bir kadar sonra ise ben artık netice arkadaşlarına almak kalacağım. Michel Tavares. Rica ederim. Bir iki aydan sonra Avrupa bize müsabakası olacak. Bütün kanallar Avrupa'dan bizi izleyin. Ona göre Baku faizli şerefine kaydalar riayet edelim.